Bütün bunlarla bağlı indi daha ətraflı danışmaq üçün sözləri mən verəcəm bizim əməkdaşımıza və Əhrəm müəllimə. Bu mövzu ilə bağlı kimin sualları olarsa çıxışdan sonra verə bilər. Birinci istəyərdim ki, mən sözü Əhrəm müəllimə verim. Buyurun, Əhrəm müəllim. Siz biraz yaxın oturun. Çox sağ olun. Ben de biraz Azerice'ye çevireceğim ama Türkçe konuşacağım. Birleşmiş Milletler Gıda ve Tarım Teşkilatı adına hepinizi selamlıyorum. Biz kısaca FAO diyoruz. FAO olarak dünyada 85'ten fazla ülkede Milli Meşe Lahiyesi'nin veya programının geliştirilmesi için destek sağlıyoruz. Bu sayede meşelerin muhafaza edilmesi, inkişaf ettirilmesi ve meşelerden ahalinin devamlı istifade etmesini mümkün kılmaktayız. Milli meşe lahiyeleri hem milli stratejiler, milli hedeflerle uyumlu, hem de milletler arası etraf mühit veya meşecilikle ilgili Azerbaycan hükümetinin taraf olduğu anlaşmalardan kaynaklanan yükümlülükleri yerine getirme anlamında önemli bir belgedir. Tabii milli meşe programı hazırlanırken belli prensipler dahilinde hazırlıyoruz, hayata geçiriyoruz. Adından da belli olduğu üzere milli meşe programı milli olması lazım. İkincisi meraklıların, bütün meraklıların iştirak etmesi önemli. Üçüncüsü emektaşlık gerektiren bir çalışma. Bu bağlamda Azerbaycan meşelerinin muhafaza edilmesi, inkişaf ettirilmesi ve bunlardan düzenli faydalanması için bu programın hazırlanması acildi, önemliydi. Bildiğiniz gibi Azerbaycan meşelerinin alanı az olmasına rağmen Azerbaycan meşeleri çok zengin ağaçlara sahip, biyoçeşitliliğe sahipler. Bunların önemli bir kısmı endemik dediğimiz sadece Azerbaycan'da yetişen ağaç türlerinden oluşmakta. Bunların bir kısmı binlerce yıl önceden bu yana gelen türler. Bunların mutlak surette korunması, bunların planlı bir şekilde yönetilmesi ve bunlardan, meşelerden ahalinin olabildiğince istifade etmesi için bu plan çok önemli. Bu planın kısa bir süre içerisinde tamamlanması ve hayata geçirilmesi için biz gerekli FAO olarak gerekli gayretleri, elimizden gelen her gayreti yapacağız. Çok memnunuz ki Azerbaycan Ekoloji ve Tabii Servetler Bakanlığı da bu programın bir an önce tamamlanması ve hayata geçirilmesi için her türlü gayreti göstermekte ve bunun bu şekilde biz işbirliği, emektaşlığımızı devam ettirmek istiyoruz. Kısaca benim söyleyeceklerim bunlar. Belki sorularınız olduğu zaman sizlere daha fazla, daha ayrıntılı, daha fazla malumat verebilirim. Teşekkür ediyorum. Teşekkür ederim. İndi ise sözü Meşelerin İnkişafı Departamentinin nümayəndəsi Sadiq Salmanova veririk. Buyurun Sadiq müəllim. Mən de öz nümayəndə sizi salamlayıram və sizi burada görməkdə çox məmnunluq duyuram. Əkəm bəy qısaca məlumat verdi. Mən qeyd etməsim ki, yeni Milli Meşə Proqramının hazırlanmasına 2018-ci ildə artıq hazırlıq işlərinə başlanmış. Beynəlxalq ekspertlər, nazirlərin adiyyəti mütəxəssisləri və
plan apardığımız müzakirədə artıq onun ilkin variyyəti müzakirə edilib və aidiyyəti qurumlar bura dəvət olunub. Burada Kənd Səbatı Nazirliyinin, Dövlət Əmlak Məsələləri Dövlət Komitəsinin, Turizm Agentliyinin və İqtisadiyyat Nazirliyinin nümayəndələri iştirak etmişlər. Və dünən geniş müzakirələr aparılmış və ilkin variantda qərar alınmışdır ki, bu layihə bir də baxılsın və işçi qrupu yaradılsın və son variantı belə deyək, Milli Meşə Proqramının yaxın 2-3 ayda tamamlanması nəzərdə tutulur. Ümumiyyətlə, bu Milli Meşə Proqramı 10 illik müddəti 2020-2030-cu illər əhatə edəcəkdir. Bu Milli Meşə Proqramının həyata keçirilməsində 9 əsas meyar, ikinci ilk variantı bu meyarların həyata keçirilməsi, o meyar üstündə qurulmuşdur. Burada mən qısaca olaraq 1-2-3 meyarı nəzərinizə çatdırmaq istəyirəm və əlavə suallarınız olsa mən onu da cavablandıracağım. İlk növbədə burada yerli icmaların bu işə cəlb edilməsi. Bilirsiniz ki, Azərbaycan meşələrinin 85% dağ, 15% isə aran bölgəsində yerləşir. Və ümumiyyətlə bu dağ bölgəndə yerləşən əhali də əsasən meşə ətrafı ərazilərdə yerləşir. Ona görə də ilk növbədə meşələrin idarə edilməsi, bu Milli Meşə Proqramının hazırlanması ilk növbədə yerli icmaların həyat səviyyəsinin yüksəldilməsinə və meşələrin idarə edilməsində olan rolunu artırmaqdan ibarətdir. Digər ikinci əsas meyar meşələrimizin inventarizasiyası, onun qiymətləndirilməsi və bunun nəticəsində gələcək perspektiv fəaliyyət planlarının tərtib edilməsidir. Bu milli proqram 10 il müddətindədir və onun fəaliyyət planı isə biz nəzərdə tutmuşuq 5 illik 2 hissəyə bölür. Yəni birinci 5 ildə əsas istiqamətləri həyata keçirək və nəyə nail ola biləcəyimizi bu 5 ildə ayırd edildikdən sonra növbəti 5 ildəki prioritetlər istiqamətində işimizi qoyacaq. Bu qədər qısaca olar. Hayır, sözüm. Mövzu ilə bağlı kimin sualı var? Sadəcə burada şey elədik ki, hədəflərdən biri də icmaların, meşələrin qurulması prosesinə cəlb edilməsi. Bunun necə dəstəklənməsi nəzərdə tutulur? Bildiyiniz kimi bu 2018-ci ildə meşə məcəlləsinə dəyişikliklər edildi. Yəni meşə fondu torpaqların icraya verilməsi 10 ildən 49 ilə dək artırıldı. Yəni bu da meşə sektorunda yerli icma cəlb etməklə, yeni meyvə, aqram meşə massivlərinin salınmasını işinə cəlb etməklə, eyni zamanda meşə məhsulundan istifadə etməyə, onları cəlb etmək niyyətindəyik ki, onlar həyat səviyyəsini yüksəldir. Yəni onların müəyyən sahələr ayrılacaq, onlar ağaclar əkəcək və onların meyvələrindən faydalanacaqlar. Bu bir istiqamət. Digər istiqamətdə digər meşə məhsulundan. Dərman bitkilərin yığılması və onlara da cəlb olunacaq. Buyurun. Real televiziyası Ayşən Güstanı var. Qeyd olundu ki, bu meşə sahəsində yeni bir mərhələnin başlanması olacaq. Bizə söhbət nədən gedir? Söhbət ondan gedir ki, meşələrin inventarizasiyası beynəlxalq təcrübənin modern bir üsulla aparılacaqdır ki, və biz əvvəl necə, bizdə meşə quruluşu işləri gedirdi və hər 10 ildən bir o yenilənirdi. Amma bu imkan verəcək ki, biz hər il meşələrin monitorinqini həyata keçirək və orada baş verən dəyişikliklərə nəzarət edək. Yəni, müasir metodlar. Yəni, meşələrin miqyası artırılacaq mı, sahəsi artırılacaq mı, yeni sahələr salınacaq mı? Bəli, bəli. Əsas bizim prioritet istiqamətimiz bu Milli Meşə Proqramında. Bilirsiniz, əsas burada 3 əsas istiqamət götürülüb. Birinci növbədə meşələrin qorunub mühafizə olunması, yeni meşə massivlərinin salınması və meşə ehtiyatlarının davamlı və səmərəli istifadəsi. Qısaca olaraq mən deyərdim ki, coğrafi informasiya sisteminin yaradılması nəzərdə tutulur ki, biz meşə ərazilərində yanğın təhlükəsi olduqda və yaxud da meşələrin mühafizəsi tam nəzarətin mərkəzləşdirilmiş qaydada. Yəni meşələrin mühafizəsi tam mərkəzləşdirilmiş qaydada həyata keçirilməsinə imkan verəcək. Yəni belə deyək də mərkəzdə oturaraq, yəni meşə ərazilərini tam nəzarətə həyata keçirə biləcək. Yəni bu modern üsulların biri. İkinci üsul.
İndiyə qədər meşə ehtiyatları bilirsin, Azərbaycan meşələri birinci qrupa aid idi və yalnız və yalnız belə deyək də meşələrdə sanitar qırmaları məhdud müqdədə aparılır. Amma biz meşələrimizin indiki vəziyyəti imkan verir ki, onların daha çox ehtiyatlarının daha çox istifadə və səmərli istifadə edir. Bu da onun ikinci istiqaməti və təbii ki, burada da yerli icmaların cəlb olunması. Amma əvvəllər belə deyək də meşələrin idarə edilməsə yerli icmanın rolu çox az idi. Demək olar ki, sıfıra bərabər. Kesinlikle bu sistemi, yani yeni sistemin tətbiqi ne zamandan başlanılır ve ne zaman yekunlaşacak? Milli mekanla bağlı Ekrem Bey'le mi siz məlumat versiniz? İlkin variant hazırlanıb. Yəni növbəti 2-3 ay ərzində bu tam yekunlaşacaq milli meşə proqramı və o Nazirlər Komitəsinin təsdiq edildikdə artıq onun icrasına başlanılacaqdır. Milli meşə layihəsinin programının hayata geçirilmesindeki en önemli yeniliklerden bir tanesi dayanıklı meşe idaresi kriter ve göstergeleri kriter ve göstergeler bunları taslak halde draft halde hazırladık. Azerbaycan için dayanıklı meşe idaresinin ne şekilde, nasıl, hangi şekilde olması gerektiğini yeniden belirledik. Ve bu lahiye tamamladıktan sonra Sadık Bey'in de belirttiği şekilde envanterden başlayarak meşe kuruluşu adım adım bu programı hayata geçireceğiz. Program söylediği gibi Sadık Bey'in 10 yıllık meşe siyaset hedefleri var. O 10 yıllık programı hayata geçirmek için 5 yıllık faaliyet planları uygulayarak bunu yapacağız ve bu programın uygulanması milli olduğu için nazirliğin kontrolünde olacak ama biz FAO olarak, ben aynı zamanda Avrupa Ekonomik Komisyonu'nu da temsil ediyorum. Diğer milletler arası beynelmiler kuruluşların da yardımıyla bu layihenin, bu programın hayata geçirilmesine destek vereceğiz. Eyni zamanda mən əlavə olaraq qeyd etmək istədim ki, bu milli meşə proqramı hazırlamışsa öncə regionlarda qiymətləndirmə aparılmış, hal-hazırki durumu qiymətləndirilmiş və o qiymətləndirmədən məlumatları əsasında o problemin mövcudluğu və onlardan qaldırılması və gələcək davamı inkişafa tövbə vermək üçün bu milli meşə proqramı onlar da öz əksini tapmışdır. Yəni qiymətləndirmə nəticələrinə görə bu milli meşə proqramı hazırlanır. Yəni sadəcə olaraq kağız üzərində yox, praktiki işlərin nəticəsində. Bu meşələrin inkişafına bağlı hər hansı bir maneə yaradan şəxslər mi deyə, hər hansı bir şirkətlər və hansı qurumlar mı deyə, maneə olarsa bu cəza tədbirlərinin sərgətlənməsinə bağlı hər hansı bir müddəyə nəzərə tutulmur və yaxud da ki, hər hansı bir fikirlər var mı? Bilirsiniz, o Respublikan daxilidir, yəni Milli Meşə Proqramında o nəzərdə tutulmur. O sadəcə olaraq Respublikanın iqtisadiyyatının nə qədər dinamik inkişaf etdikcə, təbii ki, meşəyə vurulan zərərin miqdarı da ona mütənasib olaraq gəlmələrin miqdarı qaldırılır. Yəni, hal-hazırda bu məsələyə baxılır. Artıq 30 yanvarda Nazirlər müvafiq qərarı olub. Yəni, ağac, qanunsuz ağac kəsməyə görə gəlmələrdə biraz artım var. Hər kimisə sualı var? Biz onlara şərait yaradıcı tutaq ki, məsəl üçün onlar belə deyək, meşə məhsullarından da belə deyək, qeyri-olunacaq növlərindən istifadə etdiyi zaman onlar toplayırlar. Onlar yəni burada nəzərdə tutur ki, iki hal. Ya toplayıb, məsələn, müəssisələrə yardım edirlər, toplayırlar və onun müqabilində əmək haqqı alırlar və yaxud da toplayırlar və onun satışına əldə edən gəliri müəyyənsə müəssisə ödəmək şərti ilə qalan hissəsini özünə götürür. Hansı müəssisələrdə gedir? Bəli, regional meşə səfər mərkəzində. Təbii ki, meşələrimiz regionlarda yerləşir. Nə qədər təxminə yerlər olacaq? Çox az müddət, yəni o yerli əhalinin sosial vəziyyəti nəzərə alınmaqla bunlar həyata keçiriləcək. Yəni bu da konkret bir hər hansı bir qiymət deyə bilmərik. Bəs burada əhali üçün hər hansı bir limit tətbiq olunacaq?
Bəli, tətbiq olunacaq. Nə qədər tətbiq olunacaq? Təxminən hardasa 20-30% ilə tətbiq olunacaq. 20-30% olunacaq? Yəni ki, tutaq ki, bazar qiymətləri isə ondan 20-30% aşağı qiymət tətbiq olunacaq. Əhtəmən, nəsə danışmaq istəyir, 20-30% olunacaq?